Davam edirik əziz tamaşaçılar, sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Tir səhərin 3-cü saatıdır və elə ənənəyə uyğun olaraq bu saatımızda hər bir zaman qonaq olur. Və qonağımız Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktor müavini Fərhad Kərimovdur ki, elə biz Rəqəmsal, Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin fəaliyyəti istiqamətindən danışacaq. Burada elə fəaliyyəti istiqaməti demişkən, fəaliyyət istiqamətləriniz nədən ibarətdir və bir qısa ümumi məlumat verərdiniz, daha sonra davam edərik. Salam Hira Mərkəzi. Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri və onun tabeliyi qurumlarında informasiya texnologiyaları, texniki dəstək və xidmətlərin avtomatlaşdırılması və elektronlaşdırılması ilə məşğuldur. Bu istiqamətdə bizim peşəkar və təcrübəli komandamız var ki, mütəmadi olaraq bu işlərin üzərində çalışırıq. Ümumiyyətlə, bax, Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi hansı xidmət sahələrinin elektronlaşdırılması prosesini öz öhdəliyinə götürür və burada hansı çətinliklərlə üzləşirsiniz, müraciətlər hansı istiqamətdə olur? Ümumilikdə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 175 xidməti mövcuddur. Bunun artıq 110-u elektronlaşdırılıb. Bu 110 xidmətdən 46-sı proaktiv şəkildə təmin edilib, hansı istifadə olunur. Bu xidmətlər də təbii ki, bunları elektronlaşdıran zaman istər-istəməz problemlər olur. Adətən problemlər ya inteqrasiyalar zamanı, ya məlumatın olmaması və ya tam olmaması şəkildə olur. Bunu da amma belə deyək də, qurumlarla qarşılıqlı şəkildə, komanda şəkildə işləyərək problemi həll edib qaydasına qoyuruq ki, nəticədə belə son məhsul daha səmərəli olsun. Fərhad müəllim, burada həm də proaktiv xidmət növü var ki, bəs bu proaktiv xidmət növünə keçid, yəni vətəndaşlara hansı üstünlükləri verir, hansı xidmətlər proaktivləşdirilir? Proaktiv ümumilikdə bizim məqsədimiz bütün xidmətlərin elektronlaşdırılıb və onların proaktiv edilməsidir. Çünki proaktiv xidmət o deməkdir ki, nümunə üçün yaşa görə əmək pensiyası proaktiv xidmətdir. Yəni, bir vətəndaşın əgər pensiya düşürsə, öhdəliyə əmələ gəlirsə, sistem avtomatik bunu təyin edir, həmin vətəndaşə bildiriş edir, vətəndaş banka yaxınlaşıb kartı götürüb, artıq pensiyasını əldə edə bilər. Proaktiv xidmətin üstünlüyü ondadır ki, vətəndaş heç bir yerə müraciət etmir və bu bütünlükdə bu sorğular avtomatik olaraq sistem tərəfindən ötürülür. Ən önəmli məsələ isə vətəndaşla məmur ünsiyyəti minimuma inir. Yəni, artıq vətəndaş avtomatlaşmış şəkildə xidmətdən istifadə edir. Özü öz işini rahatlıqla görür və bu daha sürətli və daha keyfiyyətli olur. Təbii ki, daha doğrusu özü deyildir, yəni sistem özü hər bir şey edir. Sadəcə özü banka yaxınlaşıb kartını götürür və s. Yaxşı, bəs bu sistemin daha keyfiyyətli bir halda olması üçün hazırda hansı işlər görülür? Ümumilikdə mütəmadi olaraq bütün elektronlaşdırdığımız və digər xidmətlərimiz istiqamətində daimi olaraq biz hər hansı bir xidmət elektronlaşıbsa və yaxud xidmət göstərsə, bunu daim olaraq təkmilləşdiririk. Yəni, bir məsələnin üzərindən dəfələrlə keçirib. Bununla yanaşı, bu yaxınlarda göstərimiz xidmətlərin daha da keyfiyyətli olması üçün ISO sertifikatlarına müraciət etdi. Planımızda var ki, bunların tətbiqi ilə bağlı. Bura ISO 9001, ISO 27001 və ISO 20000, hansı ki, bu bizə keyfiyyətli idarə etmə, risklərin idarə olunması, informasiya təhlükəsinin idarə olunması və s. əhatə edir. Bu sertifikatlaşma o deməkdir ki, artıq bizim göstərimiz xidmətlər həm yerli, həm də beynəlxalq qanunvericilər uyğun olaraq sertifikatlaşdırılacaq. Baxın, elektronlaşdırmadan danışdınız. Burada elektronlaşdırmada hansı çətinliklərə rast gəlinir adətən? Çətinliklər dediyimiz kimi, adətən mütəmad olub biz dediyimiz kimi, bu xidmətlər ki, elektronlaşdırılır. Daha çox çətinliklər olur inteqrasiyalar zamanı. Bu da məlumatın natamam olması və yaxud məlumatın olması şəkilində olur. Ancaq dediyimiz kimi, bunu da artıq qarşılıqlı danışıqlar vasitəsilə komanda olaraq həll edirsiniz. Bəs vətəndaşların bu elektronlaşdırılmaya uyğunlaşması, biraz bəzən görsən ki, çətin olur. Çünki burada müəyyən bir proseslər var, onların daha rahat öz işini həll eləməsi üçün hansı xidmətləri var ki, məsələn, onlar bundan daha rahat istifadə edə bilsin. Vətəndaşlar, ümumiyyətlə, bizim sosial şəbəkələr üzərində olsun və yaxud digər kanallar vasitəsilə olsun, bizdə mütəmadi olaraq yeni xidmətlər və onların istifadəsi haqqında məlumatlar bölüşülür. Bu istər olsun video çaxlar şəklində, istər olsun məlumat verici şəklində. Əgər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və onun tabeli qurumlarının sosial şəbəkələrini izləsələr və yaxud video çaxları izləsələr, mütəmadi olaraq şahid ola bilərlər ki, bu məlumatları necə istifadə eləmək lazımdır, nə üstünlükləri var, mütəmadi olaraq
belirli vətəndaşlara məlumat verməyə çalışırıq ki, istifadəsi daha rahat olsun. Ha, bəs, buyur. Fəxri bəyim, burada gələcək perspektivlərdən danışarkən, yəni gələcəkdə hansı yönümlü layihələrin reallaşması nəzərdə tutulur, hədəfiniz nədir? Ümumilikdə 2022-ci il üçün biz artıq 2022-ci ilin yanvar ayında müharibə veteranları üçün Azərbaycan Respublikasının prezidentinin təqaüdünü proaktiv şəkildə təmin etmişik. Bundan başqa bu üçün planımızda var ki, əmək münasibətləri və məşğulluq alt sistemi, monitoring alt sistemi, bacar layihəsi, birja platformaları və s. var ki, bunlar üzərində də mütəmadi olaraq iş gedir. Yaxın zamanda bunlar haqqında istimaiyyətə məlumat veriləcəkdir. Amma bununla paralel olaraq daha 51 xidmət üzərində planımız da var ki, bunlar üzərində də çalışıb avtomatlaşdıraq bunları da, elektronlaşdıraq. Belə bir məqam var, hökumət buludu. Bəli. Hökumət buludu ümumiyyətlə nədir və bu xidməti keçirməklə siz nələr əldə etdiniz, reaksiyalar necə oldu? Hökumət buludu ümumilikdə ölkə başçısının 718 nömrəli fərmanın əsasən yaradılmışdır. Hökumət buluduna tam olaraq keçid edən ilk nazirlik olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyidir. Hökumət buludunun üstünlükləri ondadır ki, burada daha dayanıqlı, təhlükəsiz, belə deyək də, məlumat mərkəzi vahid mərkəzdə yerləşir. Bu, həm sistemlərin daha dayanıqlı şəkildə təmin olunmasıdır. Bundan başqa, digər dövlət qurumları ilə hökumət buludu üzərindən daha rahat inteqrasiyaları, daha sürətli inteqrasiya həyata keçirmək mümkündür. Eyni zamanda burada elektron hökumətin inkişafı və elektron hökumətin inkişafına yanaşı həm də rəqəmsal hökumətə keçidə dəstəkdir bu proses və burada bütün qurumların məlumatlarının, xidmətlərinin verdiyi məlumatların burada təhlili və s. daha rahat şəkildə olur. Təbii ki, biz də nazirlik olaraq bura keçid etməklə göstərdiyimiz xidmətlərin daha dayanıqlı və təhlükəsizliyi olmasını təmin etmiş oluruq. Və burada bir məqam da var ki, elektronlaşdırılma olarkən kibir hücumlar məsələsi də var. Bəs bu kibir hücumlar, yəni onlardan qorunmaq üçün, onlarla necə mübarizə aparırsınız? Ümumilikdə kibir hücumlar çox doğru vurguladınız. Çünki hər bir şey rəqəmsallaşdıqca, istər-istəməz, burada artımının riskləri də artır. Amma paralel olaraq biz rəqəmsallaşdırma deyərkən, avtomatlaşdırma deyərkən biz ümumilikdə buna bir kompleks olaraq yanaşırıq. Həm bunun belə deyək texniki tərəfdən, həm bunun proqramlaşdırma tərəfdən, həm də bunu təhlükəsizlik tərəfdən belə deyək bu boşluqların aradan qaldırırıq. Yəni hər bir bizim ümumiyyətlə bütün istifadəyə buraxdığımız sistemlərin heç biri yoxlanılmadan, daxildə bir neçə yoxlanılmadan istifadəyə buraxılmır və bundan başqa olaraq yenə daxildə yoxlamalar gedir və mütəmadi olaraq istifadəçilərimizlə, yəni əməkdaşlarımızla təlimatlandırılır ki, necə düzgün istifadə eləmək lazımdır məlumatlarla. Çünki burada biz belə deyək də, bu məsələ server tərəfindən isə qorunsa da, amma burada önəmli digər faktor isə istifadəçilər tərəfidir. Həm də burada, baxın, yaxın bir zamanda Pico Security sistemini də vermişsiniz. Bəli. Bu sistemin üstünlükləri nədir? Bu sistemdə bizə təhlükəsizlik baxımından müxtəlif ssenarilər belə deyək də, ortaya çıxarmağa və daha bu dediyimiz yoxlamalar ki var, bunların hamısının təmin etməyə daha bizə həm zaman, həm son yeniliklərə uyğun olaraq dəstək olur. Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi ki, vətəndaşlara bu yönlərdə xidmətlər göstərir. Burada bu, böyük ehtimal ki, gənclər bura cəlb olunur və gənclərin işə qəbulu zamanı hansı məqamlara xüsusi diqqət yetirsiniz? Çünki elektronlaşma var burada, xüsusilə onu qeyd eləmək istərdim. Belə deyək, Rəqəmsal İnnovasiyalar Mərkəzində bütün istiqamətlər üzrə bizdə necə deyəli, istiqamətlər mövcuddur. Təbii ki, daha çox IT sahəsi olduğuna görə daha çox gənclər müraciət edir. Bizim tez-tez bundan bağlı sosial şəbəkələr üzərimizdə vakansiyalarımızdan bağlı elanlar edirik. Elanlar gələrkən çağırılır, yoxlanılır müəyyən mərhələlərdən. Bundan başqa isə bizim bu yaxınlarda planlarımızda var ki, təcrübə proqramları keçirdik tələbələr üçün və eyni zamanda universitetlərdə seminarlar təşkil edilmək və burada bu sahəyə maraq olan tələbələri cəlb edək. Onların belə deyək də, təcrübə yığması və bəli-bəli könüllülər, təcrübə yığması və iş həyatına daha bir sıfır öndə atılması da dəstək olmağa çalışacaq. Və bir də Fərhad müəllim, sizdə İctimai İşlər Portalının yaradılması üzrə işlər gedir və artıq da yekunlaşma üzrədir bildiyim qədər. Bir qədər də o barədə məlumat verərdiniz. İctimai İşlər Portalı, demək olar ki, çox doğru vurğuladınız. Artıq
yekunlaşmaq üzrədir bu prosesdə. Bu da bizim hansı ki bu ildə planlaşdırdığımız digər xidmətlərdən biridir. Hansı ki bu da artıq vətəndaşlar bunu istifadə edərək daha rahat istiqamət üzrə xidmət almış olacaqlar. Təşəkkür edirik ətraflı məlumat üçün. Minnətdarıq. Qeyd edək ki, əziz tamaşaçılar, studiyamızın qonağı Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin direktor müavini Fərhad Kərimov idi. Biz elə Dost Rəqəmsal İnnovasiyalar Mərkəzinin fəaliyyəti barədə danışırdıq. Bəli. Davam edirik. Davam edirik. Bildiyimiz kimi Ramazan ayıdır və Ramazan ayında da bax məsələn bir var da öncələr gedəsən, bax bu xidmətlərdən istifadə eləyəsən, bir də var ki indi oturursan evdə elektron şəkildə özün öz hər işini həll eləyirsən. Bu o səbəbdən bizə çox fayda aldı.